Hicaz artıq öyrəşib bizlə bərabər dünyanı gəzməyə. Avropadan vurdu, haralardan çıxdı, indi Dubaya gəldi. Özümüzlə bərabər Azərbaycandan Hicazın bir çox növlərini gətirmişdik. Geriyə qalan bu balaca Hicaz oldu. Bilirsiniz ki, bizim ailəmizdə uşaqlar, özümüz hər zaman Hicazın dadına etibar edirik, halallığına etibar edirik. Həm dadlı, həm ləzzətli və ən əsas tərkibində başqa bildiyiniz heyvan əti yoxdur. Yalnız toyuq əti və mal ətindən, hinduşka ətindən istifadə olunur. Hər kəsin ağız dadına uyğun olaraq hazırlanır. O qədər dadı, o qədər keyfiyyəti üstündür ki, özü belə izləyicilərinə, müştərilərinə qarant verir ki, gəlin zavodda hazırlanma qaydasına baxın. Görün, əlavə heç bir qatıqdan istifadə olunmayaraq insanlara sunulur. Bütün marketlərdə satışda vardır. İstədiyiniz hər marketdən əldə edə bilərsiniz, hər növündən. İnanın, o qədər ləzzətlidir ki, bir dəfə yeyən daimi Hicazın müştərisi olur. Artıq Hicazı paylaşdığımda izləyicilərim yazılar, Arifə xanım, doğrudan da dediyiniz kimi var. Ancaq ailəmizdə Hicazın məhsullarından istifadə olunur, yeyilir. Çox ləzzətlidir. Uşaqlar üçün pizzalarda, hot-doglarda, məktəb vaxtında qəşəng özünüz üçün hazırlaya bilərsiniz, övladlarınız üçün hazırlaya bilərsiniz. Heç dadmamışsınızsa, dadsanız nə dediyimi biləcəksiniz. Rahat bir şəkildə sizlərə əminliklə qarant verirəm. Özüm də dağ kimi dayanmışam Hicaz məhsullarının arxasında. Çünki zavodu belə öz məhsullarına qarantiya verir. Təşəkkür edirəm Hicaz. Bəylər soylar harda, Hicaz orada. Hicaz harda, ləzzət orada. İnşallah dünyanı gəzəcəksən bizimlə bərabər.